Salam əziz şagirdlər, abituriyentlər. Bugün uşaqlar sizə deməli belə bir şey eləyəcəm ki, qəbula düşən sualları deyəcəm. Yəni necə deyəcəm, qəbula düşən sualları əlbəttə ki bilmək olmaz. Siz hansı artıq buraxılış imtahanını vermisiniz? Və buraxılışda gördünüz ki, mən bunu illərdə də deyirəm uşaqlara, amma belə video şəklində deməmişəm. Ki buraxılışda neçə ilin sualları düşür? Ya eyniləri də düşür, ya da oxşarları da düşür. Məsələn, bu il buraxılışda keçənlə aid suallar çox düşmüşdü. Eyniləri də var idi. Bir neçəsinin adını çəkə bilərəm indi. Məsəl üçün, orada düz bucaqlı üst bucağa aid belə bir məsələ var idi ki, məsafə, proyeksiya və mal haqqında. Eyni keçənlə ki, sual bu il düşmüşdü. Mən bunu uşaqlara demişdim, hansı ki, özü hazırlığımda olan uşaqlara. Və o dediklərim elə gedib orada yazmışdılar. Və başqaları da var idi. Bir neçə suallar var idi. Eyniləri də var idi və oxşarlar da var rəqəm fərqindən. Artıq blokda da belə olacaq. Çoxsu belə olacaqdır. Həm keçən, həm də ki, əvvəlkinin sualları olacaq. Və mən o sualları daha da seçib, daha da yaxından sizə deyəcəm. Hətta sualın özünə kimi yazacağım ki, yəni eynisi gələ bilər. Əlbəttə ki, yəni gəlməyə də bilər. Sadəcə olaraq sizə bundan bir ziyan gələn deyil. Siz baxarsınız ki, bunlara. Gəlsə-gəlsə sıxıyı gələr. Yəni, ziyan olan deyil və 50% ki, bu belə olacaq. Deyə bilərəm ki, bu belə olacaq. Və onları mən gələn həftə çəkib sizə, gələn 6 bazar çəkib sizə deyəcəm. Həm riyaziyyatdan deyəcəm, həm fizikadan, həm də kimyadan. Üçündən də deyəcəm mən sizə, nəcə suallar gələ bilər və ya hansı bölmələrə sırf baxmaq lazımdır, hansı tip suallara baxmaq lazımdır. İnşallah ki, yəni nəticələriniz yaxşı olar və ildə də bunu deyirəm, düzdür özümə görə də deyirəm ki, yəni bunları görəndə gələn uşaqlar və yaxud da ki, hazırlıqda olanlar, digər qohumları filanlar görürlər ki, yəni düzdür də. Mən buraxılışda, yəni bu, inan ki, bu il mən demişdim bunları, video şəkildə yox, yəni deyirəm, hazırlıqda olan uşaqlara demişdim, 70% düz gəldi. Hə, bir də ki, neynisiz? Bir də ki, neynisiz? Bax, buraxılış çox asanda oldu, blok müəyyən qədər çətin olacaq. Yəni, bunun indi sizi pis olmaq üçün demirəm, amma hazırlaşmaq üçün deyirəm ki, müəyyən qədər çətin olacaq, sıxacaqlar biləz. Çünki artıq buraxılışda uşaqlar imtahanları verdilər, siyahanı bildilər təxmini ki, universitetlərə nə qədər uşaq lazımdır, nə qədər yerləri, plan yerləri filan bunlara baxıldı və balları hansı arada dəyişəcəyini ki, onlar təxmini bilirlər. Ona görə blok biraz sıxacaqlar. Blok ümumiyyətcə biraz çətin olur. Yəni, buraxılışdan əlbəttə ki, çətin olur. Belə də ümumiyyətcə biraz çətin olur. Bu ikili sistem çıxandan bəri. Amma bu il, yəni, buraxılış çox asanda oldu. Bütün hamısı deməli asanda oldusa, müəyyən qədər çətin olacaq. Ona görə bu videonu çəkməkdə də məqsədim odur ki, əvvəlindən bu videonu çəkdim ki, sonra sualları deyəndə, yəni biləsiz nə vaxt olacaq və onlara diqqətlə baxasınız. Bir də sizə belə bir söz deyim ki, artıq uşaqlar buraxılış imtahanında suallar görürlər ki, səhv düz aparmır da, nə gəldi orada yazırlar. Əlbəttə bu xeyir olur ki, ziyan olmur da, səhv düz onsuz da aparmır. Bildiklərini yazandan sonra atmaq olar. Amma blokda da müəyyən uşaqlar var ki, belirli, deyir, ay, buraxılışda düz çıxmışdı, burada da çıxar belirli. Xeyir, blokda səhvlər düzlər aparır. Blokda bunu eləmək qəti yaramaz yəni. Hətta iki variantın arasında qalsaz belə, səhv düz söhbəti eləməyin. Yəni ki, bunun atım söhbəti olmasın da, yəni belə bunları yazmayın. Və bir də ki, bu həyəcanla bağlı demək istəyirəm uşaqlar. Orada yəni ki, fikirləşməyin. Nə oldu? Onlar evdən belə deyərlər. Ay, mən yazanmasam, nə bilim, qonşu nə deyər, ətraf nə deyər, qohum nə deyər. Bunları fikirləşməyin. Bunu fikirləşən uşaqlar orada yəni, yaza bilmirlər. Həyəcan oldusa, bildiyini də səhv yazır. Əgər orada həyəcan filan olsa, yəni bir dəqiqə, iki dəqiqənə testin ağzını bağlayırsa, sizin azadsa, siz kimi qarışa bilməz. Və fikirləşirsiniz ki, yazmasam, məsələn, nə olacaq? Heç nə, heç nə də olan şey deyil də, yəni o fikirləşdiklərindən onsuz da ki, deyir, ölümdən başqa hər şeyə çarə var, heç bir şey olan şey deyil. Ona görə də ki, həyəcan lazım deyil və yaxud da ki, əlavə dərman filan bəzi uşaqlar var ki, atırlar ki, ay, nə bilim, həyəcan, amma elə bir şey eləcə də o boş-boş şeylər fikir vermək olar. Çünki dərman bəzi damlar var ki, bəzi şagirdlər var ki, bəzi uşaqlar var ki, düşmür. Mən bunun neçə vələnə şahid olmuşam, gedir orada ürək bulanması olur, nə olur, nə edir. Mən məsələn, keçən uşaq var idi ki, yəni yazası dərəcədə çox yaxşı idi. Buraxılışdan da yaxşı yazmışdı. Amma bir nəsə indi kimisə sözünə heç mən də bilməmişdim, elə dərman atmışdı. Orada yaza bilməm, ürək bulanmışdı, bir şey və çölə filan, nə bilmə ora bura. Hələ də birisi qoymurlar da, sonra da çıxartmışlar imtahanını. Yəni çıxartmasalar yaza bilməyəcəkdi. Bunu əsla eləmirsiniz. Bunu çalışın ki, eləməyin məsləhətim budur.
Və heç nə yolda fikirlərimizdə sadəcə misallarınızı yazırsınız. Bir də sizə bir söz deyim ki, düzdür, bu yaxşı deyil, amma ki, bir bacarıq tətbiq eləyir də. Sərin həm telefon keçirmək filan, ya bunlara da fikir verməyin, o yaza bilməyən uşaqlar filan keçirir ki, onsuz olan şansı yoxdur, yəni yazmasa da nə olacaq. Bu şeylər eləməyin, amma orada, yenə deyirəm, müəyyən qədər, yəni böyürdən başdan yoldaşa baxın. Əgər yaza bilsə, demirəm, heç sən dur köçür. Görünsün, tutulsun, sənin çıxarsınla yox. Amma bir böyrə başa baxmaq lazımdır. Də? Bir, ki, bəlkə bir ikisini də sən yazdın, neynədin. Onsuz bu bilən yazacaq da, onsuz da bu bilən yazır. Bəlkə bir fəndi yaxşı bilmirsən, o bilir, bir yer baxırsan, eləyirsən. Narahatçılıq amma ki, məsələ eləmək filan yox. Belə yəni, şans düşəndə hə, bunu da eləmək olar. Düzdür, mən bir müəllim üçün bunu deməyim yaxşı deyil, amma deyil, belə bir şey var, deyil, bacarana baş qurban. Yəni, bacarıqda başqa bir şeydir. Aha. Əlavə fikirlər yenə olur, onlar da yenə də obisi, misallar yenə deyirəm, 6 bazar 2 gün deyəcəm, 3 fəndən, fizika, kimya, riyaziyyatdan. Hökmən onlara baxırsınız, xeyir olacaq, amma görərsiniz, sonra da deyərsiniz. Onlara hökmən fikir verib yazırsınız. Gələn 6 bazar, yenə dediyim kimi təşkilərə çox üstünlük verdim, paylaşacam onları sizə. Çox yaxın sualları, düşə biləcək bölmələri, bunları sizə deyəcəm. Bir də ki, hə, nəyə deyirəm, uşaqlar, axır bir 10 gün qalmışda, bir də bir məsləhətim var ki, hazırlıqlara, nə bilim, getməyəsiniz. Amma evdə müəyyən suallara baxarsınız, son 3 gün qalmış, ümumiyyətlə, suallara heç bir şeyə baxmırsınız. Ay, filan yerdə filan şey qalmışdı, ona baxam, ay, filan yox, heç o baxdıqlarınız da düşməyəcək. Yəni, bunlara fikir verməyin, baxmazsınız. Çünki bu, müəyyən qədər bir neçə gün, yenə deyirəm, bir həftə olsa daha yaxşı olar, qırağda qalanda da beyni açılır. Və o fikirdən uzaqlaşır ki, mən burada nəyə yazaca biləcəmmi, bilməyəcəmmi, onları eləməyin. Bir üç gün sırf beyin istirahat eləsin və hazırlığa da 10 gündə qalmış deyirəm getməyə, yəni mən məsləhət görürəm ki, belə məsləhət görürəm ki, lazım deyil. Bir 10 gün qalmış, yəni dayandırmaq lazımdır və sırf ancaq burada ki, strategiyalar qurmaq lazım ki, belə eləyəcəm, burada belə yazacam, nə eləyəcəm, belə. Hə, bir də ki, uşaqlar, bir də bunu son olaraq çatdırım ki, blok imtahanında bilirsiniz ki, 100 balı keçməyəndə dövlət universitetlərinə, ümumiyyətlə universitetlərə də yəni seçim olmur, eləyə bilmirsiniz. Ona görə də ki, bu əvvəldən heç olmasa məsələn 1-250 toplayıb, 100 neçə toplayıb, filan toplayıb, üstə də bir blokdan nə qədərsə toplayanda girə bilər. Bəzi uşaqlar bir məsələn 150 bal, 200 bal blokdan toplaya bilər, amma hansı ki gedirlər orada bayaqla dediyim kimi. Səhvə düzə fikir vermədən yazırlar, 100 baldan da bal aşağı olur. Hansı ki, bəlkə də bu 160 yazacaq, bu mənim uşaqlarımdan da başıma gəlibdir, illərdə də görürük bunu. Bunu əsla eləmirsiniz. Yəni, siz orada çalışırsınız ki, strategiya dedim bayaqla, qurursunuz ki, mən minimal heç olmasa, yəni 100-ü keçsin, pis başı, çox yazmaq lazımdır əlbəttə ki. Yəni, pis başı mən 100 balı keçməliyəm. Bunu bax, hökmən fikirləşirsiniz, zaki. 100-ü keçsin, əvvəldə nə qədər balım var, heç olmasa pul duya bir yerə düşərəm, məsəl üçün. Zəyib uşaqlar filan çox olur axırı. Bu əlbəttə ki, zavadda onsuz da 100-dən çox yazacaq, yəni cəyib yaza bilən o potensiallı uşaqlar. Və buna da fikir verirsiniz hökmən ki, mən 100-ü keçirməliyəm burada, blokda. Hələlik uşaqlar uğurlar, 6 bazara hökmən baxırsınız kanalımıza. 6 bazar mən sizə suallar deyəcəm və o suallardan görərsiniz də ki, çoxusu gələcək, oxşarlar gələcək və ya heç bir də gəlməsə də, yəni sizə buna baxmaqdan ziyan olmayacaq. Baxa bir təşrih mən azından yəni sizə xeyir olacaq. İnşallah ki, suallardan nə qədəri gələr. Buraxılışda xeylisi gəlmişdi. Amma belə video deyirəm, nə yalan danışaq, çəkməmişdim. Yəni, uşaqlara filan demişdim. Hazırlıqda, kursda, belə də, fərdi də filan. Oldu uşaqlar, hələlik, uğurlar, sağ olun.